Azərbaycan Prezidenti yanında Əf Məsələləri Komissiyasının növbəti iclası keçirilib. İclasda Əflə bağlı 150-dən çox müraciətə baxılıb. Bununla da komissiyada baxılan müraciətlərin sayı 350-ni ötüb. Qeyd etməliyəm ki, məhkumlarla bağlı müraciətlər məhkumların özləri tərəfindən, onların vəkilləri, nümayəndələri tərəfindən verilir Əf Komissiyasına və Cənab Prezidentin adına müraciətlər ünvanlanır. Eyni zamanda ayrı-ayrı məhkumların əf olunması ilə bağlı həmçinin başqa bir format ondan ibarətdir ki, vəsadət qaldırıla bilər. Bu vəsadət qaldırmaq hüququ isə ombudsmana, yerli və beynəlxalq qeyri-hökumət təşkilatlarına, cəza çəkmə məsələlərinin administrasiyasına, deputatlara məxsusdur. Onlar tərəfindən də bir çox müraciətlər edilmişdir. Ayrı-ayrı məhkumların əf olunması ilə bağlı. Və artıq bugün əgər hesablasaq, ortalama 4-ə yaxın müraciətlərə baxılması baş vermişdir. Hər bir müraciət diqqətlə araşdırılır və komissiya üzvləri bu məsələləri ətraflı müzakirə edirlər. Yeri gəlmişən qeyd etməliyəm ki, Əf Komissiyasının sədri, Prezident Administrasiyasının rəhbəri, hörmətli Samir müəllim tərəfindən Əf Komissiyasının iclaslarının işgüzar şəraitdə keçirilməsinin hər cür şəraiti yaradılmışdır. Və çox maraqlı bir məqamı da qeyd etmək istərdim ki, Əf Komissiyasının təşkili forması Cənab Prezident tərəfindən müəyyən edilmişdir ki, burada həm dövlət orqanlarının nümayəndələri, yüksək vəzifəli şəxsləri, həm hüquq-mühafizə orqanlarının yüksək vəzifəli şəxsləri, həm eyni zamanda parlament üzvləri, həmçinin ictimaiyyətin nümayəndələri, qeyri-hökumət təşkilatlarının, vətəndaş cəmiyyətinin nümayəndələri də təşkil olunmuşdur. Qeyd edək ki, indiyədək Əf Komissiyasının 2 iclasında 200-dən çox müraciətə baxılmışdır.